Hoş gördük değerli kanalış izleyicileri. Bakı vaktiyle hal-hazırda saat 14.10, 28 Yanvar 2022 yıl tarihinde kanalış stüdyasında bugünden itibaren, bu andan itibaren her haftanın cümle günü saat 14'te sizin hüquqi meselelerinizi işleyecek ve değerli hüquqşünaslarımız sizi cevablandıracaklar. İstərindən hüquqi problemlərlə bağlı bizə müraciət edə bilərsiniz. Bu hüquq işığında şərti adını belə müəyyən elədik. Qoy verilişlərimizdə ictimai, siyasi, sosial, mədəni verilişlər də yanaşı. Bir də sırf hüquqi veriliş olsun və bugünkü verilişimizdə də biz ölkədə hüquqi problemlərlə üzləşən izləyicilərimizin, yəni vətəndaşlarımızın problemlərini əks etdirəcəyik. Təbii ki, bugünkü verilişimizdə İzləyicilərimiz hələ yeni veriliş efirə çıxdığı üçün, izləyicilərimizin maarifləndirilməsi üçün iki dəyərli qonağımız var. Onların fikirlərini sizə təqdim edəcəyik. Bugün ilk öncə vətəndaşların ərizə və şikayətlərinə dövlət orqanlarında baxılması məsələsi haqqında danışacağıq. Çünki ölkədə son illərdə məmur dərəbəyliyi, bürokratik əngəllər, bütün bunlar vətəndaşların ərizə və şikayətlərinə, müraciətlərinə baxılmasında da çox ciddi problemlər yaratmışdır ki, bugünkü verilişimizdə iki dəyərli hüquqşünas, təcrübəli vəkil Fəxrəddin Mehdiyev, bu andan etibarən Fəxrəddin bəy, sizin Fəxrəddin Mehdiyev, bu da bir mesaj olsun. Və hamımızın yaxşı tanıdığınız tanınmış hüquqşünas Namizəd Səfərov, bugündən Namizəd Səfərli deyə müraciət edəcəyik. Hoş gördük hər ikinizi. İlk öncə mən düşünürəm ki, bu proqramın, hüquq işığında proqramının yəqin ki, izləyicilərinə deyəcəkləriniz var. İzləyicilərdən yeganə xahişimiz efiri paylaşıb bəyənməyinizdir. Kanala abunə olun. Bu, yenə təkrar edirəm. Hər həftənin cümə günü saat 14-də sizə təqdim edəcək. Bu sizin proqramınızdır. Lütfən aktiv olun, bizimlə olun ki, verilişimiz də daha geniş auditoriyaya xitab edə bilsin. Buyurun, Namizəd bəy, verilişlə bağlı fikirlərinizi eşidək. Hər şeydən əvvəl izləyiciləri salamlayıram və hər vaxtınız xeyir deyirəm. Çünki Rüfət bəy, bizim bu çıxışlarımıza dünyanın müxtəlif yerlərində, müxtəlif vaxtlarda izləyəcəklər və onların hər birində bəziləri səhərə düşəcəkdir, bəziləri günortaya ola bilsin ki, bəziləri də axşama, gecəyə düşəcək. Ona görə hər vaxtınız xeyir, hörmətli izləyicilər. Buyurun, Fəxrəddin bəy. Hörmətli dinləyiciləri, mən də salamlayıram, sizi salamlayıram və dəvətinizə görə sizə təşəkkür edirəm. Hesab edirəm ki, bugün müzakirə çıxarılan mövzu çox aktualdır və çoxlu problemli məsələlər var və biz çalışacaq ki, bunların hüquqi müstəvidə araşdırmağa çalışaq və təbii ki, sizin müraciətlərinizi də sonraki proseslərdə nəzərə alınması zəruridir. Çox təşəkkürlər. Fəxrəddin bəy, sizinlə davam edirik. Vətəndaşların müraciət hüquqlarında biz zaman-zaman problemlərin şahidi olmuşuq. Mən istəyərdim hələ həm siz, həm Namizəd bəy, ilk öncə giriş olaraq bu mövcud problemlər haqqında danışaq. Nə kimi problemlər var? Siz vəkilsiniz, bir vəkillik fəaliyyətində də bunun şahidi olursunuz. Digər dövlət orqanlarında da bu problem var. İstəyərdim hələ birlikdə bu problemlərə ümumi bir ekskurs edək, aydınlık gətirək, sonra detallara keçək. Çox sağ olun. Vətəndaşların müraciət hüququ konstitusion hüququdur. Konstitusiyanın 57-ci maddəsində göstərilir ki, vətəndaşların dövlət orqanlarına şəxsən fərdi və kollektiv müraciət etmək hüququ vardır. Həmin qanunun realizasiyası üçün vətəndaşların müraciətləri haqqında qanun qəbul edilib. Həmin qanun 2015-ci ildə qəbul edilib. Doğrudur, o qanuna qədər də ərizə şikayət və müraciətlərin baxılması haqqında qanun mövcud idi. Hazırda isə qüvvədə olan qanun vətəndaşların müraciətləri haqqında qanundur. Ümumiyyətlə, qanunların, mükəmməl qanunların hazırlanması və onların tətbiqi cəmiyyətin inkişafında həll edici rol olmalıdır. Bu, danılmaz bir faktdır. Və qanunların realizasiyası tətbiqi ümumiyyətlə daha çox mühüm, aktual məsələdir. Bu, bütün dövrlərdə həmişə mövcud olub və bugün də mövcuddur. Biz günləri ümumiyyətlə qanunların tətbiqi məsələsini toxunarkən burada iki məqama diqqət yetirmək lazımdır. Bunların biri qanunların realizasiyasının siyasi təminatıdır, ikincisi isə təşkilati texniki təminatıdır.
Təbii ki, biz qanunların siyasi təminatına təkrar etmək istəmirik. Bu artıq siyasətçilər bu barədə kifayət qədər danışıblar, danışırlar. Mətbuatda, sosial şəbəkələrdə bunlar müzakirə olunub. Ona görə biz hesab edirik ki, bu günləri biz müzakirədə qanunların realizasiyasının təşkilatı hüquqi, texniki tərəflərinə önəm verək. Önəm verək. Hər şeydən əvvəl qeyd edim ki, ümumiyyətlə qanunların realizasiyası mühüm bir mərhələdir. Bu realizasiyasından bağlı bir deyim də var, maraqlı bir fikirdir. Bu, Almaniyanın görkəmli dövlət xadimi Bismarck'a məxsusdur. Bismarck deyirdi ki, yaxşı qanunlar pis məmurların əlində pis qanuna çevrilir. Pis qanunlar yaxşı məmurların əlində yaxşı qanuna çevrilir. Çox ibrətamiz bir fikirdir. Bizdəki qanunvericilik bazası var, mövcuddur. Pis, yaxşı var. Var, bəli, mövcuddur. Lakin bunun realizasiyası nə üçün bu qədər ağır problemlidir, bu başqa bir məsələdir. Təbii ki, biz onu həm ümumi kontekstdə, həm də ki, konkret mənada, yəni həm hüquq mühafizə orqanlarında, xüsusilə istintaq orqanlarında, eyni zamanda məhkəmə icraatında və digər orqanlarda bu qanunun realizasiyasında yaranan problemlərin səbəbləri haqqında hesab edirəm ki, fikrimizi fokuslaşdırsa daha maraqlı olar. Məsələ burasındadır ki, bir tendensiya var. Bu tendensiyanı mən diqqətə çatdırım. Adətən, deməli, inzibati orqanların, dövlət orqanlarının qanuna zidd hərəkət və hərəkətsizliyinə məhkəmə orqanlarına şikayət verilməlidir. Yəni, hüquq mühafizə orqanları bu məsələni araşdırmalıdır. Burada çox qəribə bir tendensiya gedir. Daha çox şikayətlər hüquq mühafizə orqanlarından və məhkəmə icraatından dövlət orqanlarına ünvanlanır. Və eyni zamanda tərsinədir yəni. Bəli, bil, əks bir proses gedir. Yəni məhkəmədə hüquqları taptanır. Bəli. Taptanır, bəli. Yəni onlar o realizasiyada həll edə bilmirlər, hüquqlarını təmin edə bilmirlər və onda bunlar daha çox yuxarı dövlət orqanlarına və silsiləvari mərhələli şəkildə bütün orqanlarını məktub axını başlayır. Burada mən bir sözünüzə qüvvət, yəqin izləyicilər üçün də maraqlı olar. Mən də iqtisad hüquqşünasam. Bəlkə də bugünkü verilişi aparmağımın əsas səbəbi də budur ki, biraz hüquqdan anlayışımız var, şübhəsiz ki. Bu, hakimiyyətin bölgüsü prinsipi var. Elə deyil. Bəli. Əgər məhkəmə hakimini, ölkənin prezidenti, icra edici orqanın başında duran şəxs təyin edirsə, deməli, hakimiyyət bölgüsü prinsipi burada aradan gedir. Zaman-zaman mən bir yaxşı hatırlayıram ki, Azərbaycanda hakimlərin təyinatı ilə bağlı təsdiq səlahiyyəti parlamentdir. Hər halda bu qanunverici hakimiyyətdir. Amma sonradan o prezidentə keçdi və bu da təbii ki, siz deyən məsələdə məhkəmələrin asılı olmasında və məhkəmələrin hüquqa adekvat qərar çıxarmamasında məncə təsirsiz deyil. Mən üzr istəyirəm bunu bir arayış şəkilində verməyə özümə borc verirəm. Sizin, Rüfət bəy, bu fikrinizə çox yerində deyilmiş bir məsələdir. Ona görə də mən də öz fikrimi bildirmək istəyirəm ki, yəni Fəxrəddin bəy, bu məsələni qabartdı ki, cəmiyyətdə baş verən o problemləri, vətəndaşların rastlaşdıqları gündəlik həyatlarında problemlərin həllini əslində inzibati orqanlar həll etməlidir. İnzibati orqanlar onun üçün fəaliyyət göstərirlər ki, vətəndaşın rast gəldiyi problemi həll etsin. Lakin bizdə tərsinə böyün olubdur. Yəni, onların da öz işlərini görmədiyindən, əgər vətəndaş bundan narazıdırsa, inzibati orqan bilavasitə öz vəzifəsini icra eləyib, vətəndaşın problemini həll etmirsə, vətəndaşın da ixtiyarı var ki, məhkəməyə şikayət eləsin. Bugün bizim məhkəmələrimiz o gündədir ki, yəni, biz artıq məhkəməyə gedir, məhkəmənin o biz hüquqlarımızı təmin etməməsindən gəlib prezidentə şikayət edirik, vitse prezidentə şikayət edirik. Yəni, Fəxrəddin müəllim bu məsələni qabardır ki, yəni, artıq tərsinə olubdur. İkinci bir məsələ ki, məsələn, siz deyirsiniz ki, o üç müstəqil hakimiyyət qanadı var. Bunların üçü də müstəqildir. Yəni Karl Montesquieu-dən üzbəri gəlir. Bəli, bəli. Demokratiyanın son 500 ildə və hətta 1000 ildə, əgər qədim Yunanıstana gedib çıxsaq, 3000 il demokratiya tarixi var ki, artıq yeni Amerika kəşf etməyə ehtiyac yoxdur. Hər şey seçkili olmalıdır, təyinatlı olmalıdır və hakimiyyət bölgüsü həyata keçirmək lazımdır. Konstitusiyamızda bu çox gözəl öz əksini tapır. Bizdə də başqa ölkələrdə kimin hakimiyyət bölgüsü var. Qanunvericilik hakimiyyəti var ki, qanunları qəbul edir ki, bu gün o qanunların icrasından biz söhbət edəcəyik.
İcra hakimiyyəti var, prezident başda olmaqla həmən qanunları icra etməlidir. Bir də həmən qanunların icra etməsinə nəzarət edici orqan var ki, məhkəmədir. Əgər vətəndaş həmən öz hüquqlarını bu icra orqanları tərəfindən təmin olunmasına nail ola bilmirsə, məhkəməyə üz tutur. Bizdə indi çox vaxt belə bir məsələ qaldırırlar ki, əgər məhkəmə orqanlarını prezident təyin edirsə, artıq bu prezidentdən asılı vəziyyətdə düşür. Sizə deyim ki, əslində bu qanunların işləmədiyi ölkədə bu belədir. Hər kəs öz vəzifəsini yerinə yetirəcəksə, fərqi yoxdur. O adamı seçəcəksə, hətta prezident tərəfindən təyin olunacaqsa da, o öz vəzifəsini yerinə yetirməlidir. Ta prezidentə tabi olmamalıdır. Onun sifarişlərini yerinə yetirməlidir. Bilmirəm, mən fikrimi çatdıra bildimmi? Yəni, əslində qalında fərqi yoxdur ki, hazırlanır, namizədliklər verilir, məhkəmə, məsələn, məhkəmələr təyin eləyir, olunur. Biz deyirik ki, bunları prezident sonuncu sərəncam verdi, tutaq ki, Konstitusiya Məhkəməsinin hakimlərini təyin etdi. Biz beynimizdə oturubdur, bilirik ki, bu Azərbaycanda, məsələn, bugünkü gün qanunlar işləmir. Onu görə deyirik ki, həki bu prezident təyin edibsə, bu işləməyəcək. Ancaq normal ölkələrdə, əgər həmən vəzifə şəxs, bəli, öz vəzifəsini yerinə yetirməlidir. Qanunda onun vəzifəsi necə müəyyən olunubsa, onu da yerinə yetirməlidir. Daha kimdənsə asılı olmamalıdır. Bir də izləyicilərin nəzərinə çatdırıram ki, bugündən etibarən hər cümə saat 14:00-da biz sizin hüquq məsələlərinizə həsr olunmuş, hüquqi problemlərə həsr olunmuş canlı yayımız olacaq. Bizə qoşulun, kimin nə problemi var, fərq etməz. Hər verilişimizdə hüquqşünaslarımızla bərabər olacaq, fərqli simalarla qarşınızda olacaq. Kimin imkanı çatdı verilişimizdə həmin hüquqşünas dostlarımız? Onlar ki, əllərini vicdanının, ürəyinin üstünə qoyub, insanların hüquqlarını müdafiə edirlər. O cümlədən bu iki verilişimizdə də hörmətli Namizəd bəy və Fəxrəddin bəy ki, uzun illər Azərbaycanda vətəndaşların hüquqlarının müdafiəsinə öz ömürlərini həsr ediblər. Tam siyasətdən kənar, sırf hüquqi məsələlər burada müzakirə olunacaq. Fəxrəddin bəy, buyurun sizinə gəlsin. Demək, sizin sözünüzün qüvvətinə, yəni əgər vətəndaşlar rast gəldikləri, gündəlik həyatlarında rast gəldikləri problemlər barəsində bizə müraciət edirlərsə, deməli bu problem tək o vətəndaşın özünün deyil, ümumiyyətlə geniş yayılmış və bugünkü gündə həyatımızda problemə çevrilmiş bir problem olacaqdır. Yəni, təkcə o vətəndaşın yox, minlərlə digər vətəndaşın da eyni problemlər var və biz çalışacaq ki, o problemləri həlli qaydalarını vətəndaşa çatdırmaqla ümumiyyətlə bir ictimai vəzifə kimi yerinə yetirmişik. Yəni, bu bir obyektiv ölkəmizdə mövcud olan problemdən danışaq. Elə bugün, əziz dəyicilər, vətəndaşların müraciət hüququndakı yaranan problemlərdən danışırıq. Anons olaraq bildirirəm ki, burada məhkəmə də var, məhkəmə icraatı problemləri var, istintaq orqanları var, digər hüquq mühafizə sistemi və dövlət orqanları var. Elə Fəxrəddin bəylə söhbətimizi bununla başladıq, elə davam edək və xahiş edirəm ki, irəliyən dəqiqələrdə bir istintaq orqanlarının şikayətləri haqqında, əgər ümumi məsələyə aydınlıq gətirdiksə, istintaq orqanlarına şikayətlər, sonra məhkəmə orqanlarına şikayətlər də ayrı-ayrı punktual şəkildə qeyd edək. Buyurun Fəxrəddin bəy. Mən Namizəd müəllimin fikirlərini davam etdirərək deyirəm ki, təbii ki, bir horizontal, bir də vertikal hakimiyyət bölgüsü var. Yəni, dünya praktikasında belədir. Və bizdə horizontal hakimiyyət bölgüsü prinsiplərində proporsiya yoxdur. Yəni, əslində, ən çox inkişaf etmiş ölkələr parlament idarəsində malikdir. Yəni, bu artıq bu faktdır. Və bizdə parlament mövcud səlahiyyətlərini həyata keçirmək üçün adekvat səlahiyyətlərə malik deyil. Təbii ki, indi bu başqa bir mövzudur. Biz o mövzuya əgər zərurət olsa qaydarıq. O mövzuya keçməzdən öncə bir izləyicimiz Rüstəm Ümanov yazır. Mən Rüstəm bəyə yazır ki, bir gün şahid Ramin Əliyev öldürüb, atası hər gün prezidentə və yuxarılara yazır. Heç birinə cavabı yoxdur, çünki aşağıdan qoymurlar, yuxarıya gedə, aşağıda yoxa çıxarırlar. Ramin, Rüstəm bəy, lütfən ətraflı yazın. Əgər zəy vurub efirdə danışmaq istəyirsə bu problem haqqında, biz sizə telefon nömrəsi də verə bilərik. Əgər efirə çıxa biləcəksinizsə, biz sizə telefon nömrəsini göndərək, hətta mənim nömrəmə də belə zəy vura bilərsiniz. Biz bir sadələ hüquqşünaslarımızla efirdə olacaq. Nə probleminiz var, müraciət edin. Üzr istəyirəm, Fəxrəddin bəy, davam edin. Qaldı qanunun ümumi prinsipal məqamları üzərində biraz dayanıq. Ondan sonra hesab edirəm ki, hər hüquq mühafizə orqanlarının sonra məhkəmə icraatı haqqındakı şikayətlərə baxılmasının vəziyyətinə diqqət yönəltmək zəruridir. Həmin qanunun üç dənə prinsipal məqamı var vətəndaşların müraciətləri haqqında. Birinci, vətəndaşların müraciətlərini
şikayet edilen şəxsə göndermek qadağandır. Bu maddənin, deməli, həmin qanunun 7-ci maddəsində nəzərdə tutulur. Yəni sən polisdən şikayet etmirsənsə, onu polisə göndermek olmaz. Çünki artıq bunun perspektivi yoxdur. O işə əgər baxılmayıbsa və təkrarən ora göndərilməsi yeni süründürməsi ilə şərait yaradır. Bu mümkün olan şey deyil. İkinci müddətlərlə bağlıdır. Yəni şikayətlərə baxılması ümumiyyətlə həm təklif, ərzə, şikayət. Şikayət daha çox üstünü təşkil edir, çünki şikayət vətəndaşların pozulmuş hüquqlarının bərpası və müdafiəsi xarakteridir. Müraciətlərin içərisində ona görə şikayətlərin xüsusi çəkisi çoxdur və artmaqda davam edir. İkinci müddətlərlə bağlı onu qeyd etmək lazımdır ki, əgər yoxlama tələb olunmursa, şikayətə 15 gün müddətinə baxılmalıdır, iş günü müddətində. Əgər əlavə yoxlama tələb olunursa, 30 gün müddətinə. Hərbi qulluqçuların və onların ailələrinin şikayətlərinə isə qanunda nəzərdə tutulub 15 gün iş günü müddətində baxılmalıdır. Yəni, bu çox xüsusi vurgulanmalıdır. Amma şikayətlərdə bəzən elə məlumatlar ola bilər ki, onların yubadılması həmin məlumatlarının itirilməsinə səbəb ola bilər. Onda həmin şikayətlərə dərhal baxılmalıdır. Yəni, orada şərtlər nədir? Şərtlər, məsələn, yenə təkrar edirəm, elə məlumatlar var ki, o məlumatların gecikdirilməsi, ya cinayət xarakterli bir məlumat verilir. Ona kim qərar verir? Onu artıq qəbul edən, şərti qəbul edən adam bu məsələdə, yəni onu dərhal qiymətləndirilməlidir, buna da adekvat cavab verməlidir. Üçüncü məqam, yenə qanunda nəzərdə tutulub ki, əgər vəzifəli şəxs qanunda nəzərdə tutulan hərəkətləri etmirsə və yaxud hərəkətsizliyə yol verirsə, o həm mülki qaydada, həm inzibati xətalar haqqında məcəllə uyğun olaraq, həm də ki, cinayət məcəlləsində nəzərdə tutulan müvafiq məsuliyyət yaradır. Bu qanunun bu tələbi də yerinə yetirilmir. Çünki hələ biz görməmişik ki, hələ praktikada rastlaşmamışıq ki, kimsə hansı vəzifəli şəxs şikayətə baxmayıb, vaxtında baxmayıb bu, gətirib cinayət məsuliyyətinə səbəb olan bir hal yaradır. Belə bir şey yoxdur, praktikada yoxdur. Yəni, demək istəyirəm ki, bu məsələlərin qanunda bu prinsipal üç məqamlar tamamilə icra olunmur. Nəticədə də artıq aşağıdan gələn şikayətlərin axını yuxarı gedir və yuxarıdan da şikayət məktubları aşağı qalır. Bir neçə suallar var. Mən izləyicilərə bir daha müraciət edirəm ki, suallarınızı veriliş ərzində bazardığımız qədər cavablandıracaq. Amma əsas mövzu ilə bağlı suallar olsa, məsələn, Esmira Yusifova yazır. Mən Esmira xanımın sualını oxuyuram. Salam, mən Mediasiya Şurasına məcburi göndərişlə bağlı müraciət edirəm. Ailə münasibətləri ilə bağlı məsələlərə məhkəmələr mediasiyanı keçmədən baxmırlar. Mediasiya Şurasına 50 manat rüsum ödənməlidir. Bu vaxta qədər məhkəmələrdə ödənişsiz baxılan işlərə mediasiya şurasında 60-70 manat xərclənməklə baxılır və prosedur məcburidir. Bu nə dərəcədə doğrudur? Mediasiya şurasının fəaliyyəti pulsuz olmalıdır, əgər vətəndaşın mənafi üçün yaradılmış qurumdursa. Mən düşünürəm ki, elə verilişimizin mövzusuna uyğundur, çünki məhkəməyə müraciətlərdə bu mediasiyanı xüsusilə ailə nikah münasibətlərində məcburiləşdiriblər. Kim buna? Buyursun. Danışa bilərəm. Buyurun, danışa bilərəm. Biz bugün və ümumiyyətlə problemlərimizdən danışarkən bura toplaşmağımızın da səbəbi budur. Əgər hər bir dövlət orqanı, bayaq dediyimiz kimi, o həm Fəhradın bəy dediyi kimi üfüqi, həm də şaqulu istiqamətdə dövlət hakimiyyət orqanlarının öz vəzifələrini yerinə yetirilməsi vacibliyindən danışırdıq. Onun qaydalarının burada istəyirik ki, cəmaat maariflənsin. Həmişə deyirik və təkrar etməkdə yorulmuruq ki, bizim ölkənin problemləri nədən ibarətdir? Və bu sualı yəni, hamımızı maraqlandırır. Yəni, bugün öz vəzifəmizi o, bir tərəfə qoyub, gəlib burada ekrandan bu məsələləri danışırıq, istəyirik vətəndaşlarımızı marifləndirək. Ancaq əslində qalında bütün bunların hamısı ondan doğur ki, dövlət hakimiyyət orqanları öz vəzifələrini yerinə yetirə bilər. Və mən sizə inandırım ki, əgər səlahiyyətləri üzrə dövlətin hakimiyyət orqanları, ən çox da o inzibati orqanlar öz vəzifələrini yerinə yetirsələr, vətəndaşların heç bu qədər nə ərzə və şikayətləri olar, nə də onlar dövlət orqanlarına müraciət edib həm öz vaxtlarını, həm də dövlət orqanlarının vaxtlarını alarlar. Demək, burada
bütün bu problemler ondan yaranır ki, hakimiyyət orqanları öz vəzifələrini yerinə yetirmirlər. O işləmiş idi belə bütün bu orqanlarda, polisdə, dövlət orqanlarında hər bir vəzifəli şəxsin öz vəzifəsini yerinə yetirmək təlimatı var. Fəxrəddin müəllim, siz bilirsiniz də, o çobandan tutmuş prezidentə kimin təlimatı var. Çoban nə etməlidir? Səhər durub gedib qoyun quzularının qarşısına qatıb aparıb otarmalıdır. Çalışmalıdır ki, o qarınları tox olsun. Axşam da onları sağ salamat gətirib sahiblərinə təhvil verməlidir. Eyni ilə də icra hakimiyyəti, məsələn, rayon icra başçısının təlimatı var. Götsün, oxusun. Mən sizə inandırıram ki, bizim 70-dən çox icra başçısı var Azərbaycanda. Onların biri də o vəzifəyə təyin olunanda gedib o öz vəzifə təlimatını oxumayıbdır. Bilmir ki, onun vəzifəsi nədir? Onu bu vəzifəyə niyə qoyublar? Onlar elə başa düşürlər ki, bu vəzifəyə qoyublar ki, pul yığmaq üçün. O səhər evdən durub işə gələndə fikirləşmir ki, gedim görüm özümün ərazisində hansı vətəndaşlarımın hansı problemləri var. Tutaq ki, su borusu aşıb-daşıb da axşamdan zəng edirlər. Filan bir ərazidə işıq yoxdur, gedim o işıqı bərpa eləyim. Vətəndaş, yüz minlərlə vətəndaşımız var ki, tikiləri mənzillərin özəlləşdirməsini həyata keçirə bilmirlər. Bu problemlər həll edib. Ona görə də biz yığışırıq. Hərənin öz, o necə edilər, həyatı qalır bir tərəfdən, həyatımız çevrilibdir, bax, belə bir araşdırmalara. Yenə də gəlirik başlıca o fikrin üzərinə ki, dövlət orqanları öz vəzifələrini yerinə getirmirlər. Bizim dövlətin problemi nədə nə qarətdə? Mən daim təkrirləmişəm, təkrir etməkdən də yorulmuram. Bizim dövlətin birinci problemi hakimiyyət problemidir. Yəni, əgər bir hakimiyyət, bir o idarəçilikdə 20 il qalır, 30 il qalır Rusiya kimin və yaxud da Qazaxıstan kimin, Türkmənistan kimin, Azərbaycan kimin ki, bir prezident, məsələn, 15 il, 17 il, 30 il hakimiyyətdə olur. Qardaş, atalar yaxşı deyir, bəyə su da bir qabda çox qalanda içmək olmur. Birləşimiz hüquq olduğuna görə, hüquq prizmanı. Başüstə, başüstə. Hakimiyyətdə çox qalmağın hüquqa zidd tərəfi var. Var, əlbəttə var. Dünya demokratiyası müəyyən edibdir ki, bir vəzifədə ən çoxu 5 il, 10 il qalmaq olar. Artıq o müddəti keçdikdən sonra və nəyə görə bütün dövlət ölkələrinin konstitusiyalarında yazırlar, prezident, məsələn, baş prokuror ən çoxu 5 il ola bilər, Daxil İşlər Nazirliyi, götürün, baxın, görün, dünyanın hansı ölkəsində Ədliyyə Nazirliyi 22 il Ədliyyə Nazirliyidir və yaxud da ki, Bakı Apellyasiya Məhkəməsinin sədri 22 ildir ki, o vəzifəni daşıyır. Artıq o vəzifədə, o özünü idarə, ki, öz dərsəsini idarə edə bilməz. Kim nə deyir, desin. Artıq onun başında başqa fikirlər fırlanmaqdadır. Gəlirəm, buyurun. Mediasiya şurasına bağlı sualdır. Hə, mediasiya gəlirəm. Mediasiya, bax, odur da. Yəni, idarəçilikdə yeni bir bürokratik, elə bir pillət düzəldiblər. Axı, nəyə lazımdır? Həmən mediasiyanın görəcəyi işləri, məhkəmə var, Fəxrəddin bəy çox gözəl bir mülki prosessual məcəllərində, cinayət prosessual məcəlləsində müvafiq maddəsi var ki, tərəfləri barışdırmaq, yəni o mediasiyanın böyüncüsünün əsas məqsədi tərəfləri barışdırmaq, onları məhkəməyə müraciət etməkdən çəkindirməkdir. Elə onun məhkəmənin birinci iş günündə qanunda tələbi var ki, məhkəmə tərəflərə müraciət edir ki, əgər siz ən yüksək səviyyədə izah edir, yəni məhkəmə bugünkü gün hüquq sistemi işçiləri arasında ən səlahiyyəti yuxarı olan hesab olunur. Orqan hesab olunur. Məhkəmə elə tərəflərə onsuz da izah edir ki, qardaş, baxın görün, yer varsa, siz burada barışıq sazişi imzalayın, biz də onu qanunləşdirək məhkəmənin qərarı ilə qanunləmişsin. Mediasiya şurası güya ki, böyün yaradılıbdır ki, deməli, məhkəməyə müraciət etməzdən əvvəl tərəflər ora müraciət edirlər və o da bunlara barışıqının müxtəlif variantlarını təşrif edir və o, praktikada, bax, bir illik praktika göstərdi ki, qəti, yəni o mediasiya şurasının heç bir əhəmiyyəti yoxdur. Əlavə bir vətəndaşların, bax, bugünkü mövzumuza görə, vətəndaşların məhkəməyə müraciət etməsinin qarşısında bir səddir, yeni bir səddir bu qruplar. O mediasiya şurasını aşmaq üçün vətəndaş həm maddi itkilərə məruz qalır, həm vaxt itkilərinə məruz qalır, həm də axı vətəndaşın çoxu heç bilmir o mediasiya nədir, bizim üçün yeni olan bir şeydir. İnan ki, bugünkü gün, məsələn, bir dəqiqədə gedib məhkəməyə müraciət edəcəksə, mediasiya şurasını seçməklə məhkəməyə getməyi 2 ay vaxt sərf edir. Ona görə də dinləyicimiz çox düzgün olaraq deyir ki, bu mediasiya şurası və yaxud mediatorlar nəyə lazımdır? Mən də şəxsən hesab fikirləşirəm ki, bu artıq bir etapdır, pillədir yaradılıbdır məhkəmə sistemində və bürokratik aparatının möhkəmlənməsinə xidmət edir. Çox təşəkkürlər. Bir başqa sualı da Fəxrəddin bəy sizdən xahiş edirəm cavablandırın. Edvin Hacıyev yazır ki, Rüfət bəy, salam, mənim oğlum anadan gəlmə 2-ci qrup əlidir. Bizdən xəbərsiz ona bank kredit verib, indi də onun pensiyasının hamısını kreditdə tuturlar. Özünə dair 20-25 manat verirlər. Necə ola bilər?
yəni vətəndaşdan xəbərsiz, ikinci qrup əli? Əlbəttə, qanunvericilik tərəkətdir. İndi onun detalları ilə açıqlama versə, təbii ki, o məsələ ilə məşğul olmaq olar, yəni müraciət etmək olar. Elvin bəy, detallarla bağlı telefon nömrənizi qoyun, sizi arayaq, sizinlə əlaqədə olaq və onun detallarını biz hörmətli hüquqşünaslarımızdan soruşa bilərik. Elvin bəyin sualına mən də bir qısaca bir neçə cümlə ilə cavab verə bilərəm. Elvin bəyin yazdığı o problem ölkədə geniş yayılmış problemlərdəndir. Öz əsasən elə bugünkü bizim mövzumuza aiddir ki, vətəndaş adi ölüm halında, indi mən bir hüquqşünas kimi mənim üçün ölüm faktı, yəni bir adi bir cinayət kimi mən nəzərdən keçirəm. Vətəndaş yazır ki, ölümlə bağlı da çox təəssüf ki, istintaq orqanları, ilk növbədə məsələn prokurorluq orqanları baş vermiş hadisənin qanuna uyğun yanaşmırlar, bu və ya başqa qərəzli formalarda yaraşırlar. Biri pul alır, istəyir cinayətkarı çıxarda hadisədən, biri cinayət törətməmiş şəxsi qəsdlə, müəyyən məqsədlərlə cəlb eləyir şübhəli şəxs kimi, onu qanunsuz həbsdə saxlayır və beləliklə də həqiqət xüsusən bir quyuya salınır. Bundan sonra da məhkəmə toplanmış materiallar əsasında həqiqəti aşkara çıxara bilmir. Onun qədər vətəndaş da narahat olur ki, bir ölüm hadisəsidir, bunun istintaqını aparmaq nə çətin məsələdir ki, indiki elmi texnikanın inkişaf etdiyi bu dövrdə, Holmes dövrü deyil, lupa ilə cinayət atasan. İndi hər tərəf kameralardır, hər tərəf, bütün evlərə də, məhəllələrə də, insanların çox yaşadığı ərazilərdə kameralar var. Törədilmiş cinayətin üstünə açılması bir dəqiqəli şeydir. Bax, Rüfət bəy, yeri gəlmişkən mən deyim, cəmiyyətdə çox mübahisəyə səbəb olubdur. Hətta Əli Əliyevin də həbsinə bu şərait yaratdı ki, vertolyotumuzun qəzaya uğraması nəticəsində orada həlak olanlar vardı və iki nəfərdə xəsarət alan vardı. Cəmiyyətdə mübahisə oldu ki, bu iki adam orada olub ya olmayıbdır, bax bu mübahisəsi. Nəticədə görürsünüz, iş hətta getdi çıxdı məhkəməyə. O adamları versinlər, mən hərəsini 5 dəqiqə dindirim, həmən şəxslərin, həmən vertolyotda olduqlarını su kimi açıq aydın götürüm, qoyum stolun üstünə. Yəni özləri dindirə bilmir mi? Namizəd bəy, yəni bundan ötürü, yəni iradə yoxdur da belə sürurta, elə bir? Orada yəni siyasi məqsədlər çox daşıyır, hakimiyyətimiz, vətəndaşlarımızın da hakimiyyətə inamı azalıbdır. Belə həqiqi bir sözü də, onlar məsələn olanı da deyəndə vətəndaşlar onlar sual altında şübhə ilə yanaşırlar. Fəxrəddin bəy, buyurun. Bir şey istəyirəm, meditasiya ilə bağlı bir əlavə mənim var. Namizəd bəyim tamamilə onu doğru şərh etdi. Mən də razıyam. Orada əslən meditasiya mediasiya könüllü olmalıdır. Könüllü prinsipi. Yəni, dünya praktikasında onun tətbiqinin yolu olmanı ibarətdir. Könüllü olmalıdır. İkincisi də bizdə yaradılan o qanun tədricən olmalıdır. Mərhələli şəkildə və o öz effektliyini göstərəndən sonra bunu yaymaq olardı, tətbiq etmək olardı. Üçüncü məsələ də mediasiya müraciət etməyin özü, biz ona qaydacaq məhkəmə icraatında, əslində ağla basan müddətin artırılmasına səbəb olur. Müddət artırır. Bu da ki, işin həll olunmasını çətinləşdirir. Məhkəmə icraatı ilə bağlı yaranan, o müraciətlərdə yaranan şikayətlərlə bağlı Gülistan xanım Qaragözova yazır ki, əldə qərar var, Sumqayıt şəhər icra eləmdi. Yəqin icra orqanından söhbət gedir. Kimə deyək? Yuxarıya dəfələrlə demiş ki, Ali Məhkəmənin qərarı var. Qərarı var. Çox sağ olun. Gülistan xanımın da sualı bizim bu məhkəmə icraatındakı şikayətlərlə bağlıdır. Niyə bu şəkildə süründürməkliyi var, niyə icra olunmur? Əziz izləyicilərin nəzərinə çatdırım ki, biz burada konkret olaraq həm marifləndirmə, həm sizə hüquqi cəhətdən yardım etməyə çalışacaq. İrəliyən zamanlarda əgər verilişimiz daha da genişlənsə, hətta vəkil xidməti ilə bağlı da düşüncələrimiz var ki, əgər imkanlarımız buna cavab versə ki, vətəndaşlara bizim də bir media olaraq, kanal 3 olaraq bu şəkildə faydamız toxunsun. Buyurun Fəxrəddin bəy, sizinlə davam. Rüfət bəy, mən hesab edirəm ki, yəni məhkəmə icraatından keçməmişdən əvvəl hüquq mühafizə orqanlarında, xüsusilə təhqiqat və istintaqdakı yaranan şikayətlər və oradakı problemlərə toxunur. Nə üçün? Məsələn, elə hallar olur ki, cinayət əlamətləri var, cinayətçi başlanmır və süründürməsi də yol verilir. Elə hallar var ki, cinayət əlamətləri mövcud deyil, lakin cinayət təqibləri başlayır. Yəni, bu çox ciddi bir problemdir. Bunun səbəblərindən biri, təbii ki, mən hesab edirəm, istintaq orqanlarındakı pərakəndəlikdir və çox şaxəli istintaq sisteminin olmasıdır.
dünyanın heç bir yerində, yəni bizim bildiyimizə görə, belə pərakəndə istintaq orqanları yoxdur. Baxın, prokurorluğun istintaq orqanı, Daxil İşlər Nazirliyin istintaq orqanı, Dövlət Təhlükəsizlik Xidmətinin istintaq orqanı, Ədli Nazirliyin istintaq orqanı, Sərhəd Xidmətinin istintaq orqanı, Fövqəladə Hallar Nazirliyin istintaq orqanı, Gömrük Komitəsinin istintaq orqanı, Dövlət Vergi Xidmətinin istintaq orqanı. Gör, nə qədər belə bir pərakəndə vəziyyət yaradır. Nəticədə nə olur? Nəticədə həmin istintaq orqanları artıq icra, mərkəzi icra hakimiyyətinə tabi edirlər. İkili tabiçilik sistemində. Əslində onlar daha çox özlərinin, nazirliklərinin iradəsini ifadə edirlər. Və bu da, deməli, son nəticədə artıq biz MTN-in, keçmiş MTN-in də istintaqında gördük o, nə qədər ağır problemlər yaratmışdır belə istintaq pərakəndəliyi. Prokurorun prosesual rəhbərliyi də reallaşa bilmir. Çünki əslində onlar bu və digər şəkildə özlərinin tabi olduğu nazirliklərin iradələrini bu və digər formada ifadə edirlər. Bu, ona gətirib çıxarır ki, bizdə vahid istintaq təcrübəsi də yoxdur. Vahid istintaq orqanı da yoxdur. Və bu da ki, şikayətlərin, problemlərin ağırlaşmasının səbəblərindən biridir. İstintaqın mərkəzləşdirilmək mümkündür ümumiyyətlə. Bəli, dünyanın əksər ölkələrində var. Vahid istintaq orqanı. Qazaxıstanda, Rusiyanın özündə də istintaq orqanı yaradıblar. Yəni, bütün... Prokurorluğu nəzarət altında. Yox, müstəqildir, müstəqil. Müstəqil bir istintaq orqanı. Orqanıdır. İstintaq orqanı. Amma prosesual rəhbərliyi prokurorluğu aparır. Aparır, bəli. Bu, yəni, hüquq mühafizə orqanlarında yaranan məsələlərlə bağlıdır. Qaldı ki, indi məhkəmə icraatında. Məhkəmə icraatındakı süründürməçiliyin hesab etmək olar 4 dənə əsas prinsipal səbəbləri var. Birincisi, əl çatımlıq məsələsidir. Əl çatımlıq məsələsi. İkinci, ağlabatan müddətdir. Üçüncü, məhkəmə qətnamələrinin icra olunmamasıdır. Dördüncüsü də son vaxtlar dövlət hüquqlarının artırılmasıdır. Bəli, bu da bir problemdir. Bu 4 faktor. Gətirib ona çıxarıb ki, insanlar məhkəmini müraciət edə bilmirlər və müraciət edərkən onlar səmərəli hüquqi müdafiəyə ala bilmirlər. Rüsumları da son dönəmdə bir daha artırırlar. Əl çatımlıq nədir? Yəni, vətəndaşın məhkəməyə müraciət etmək üçün rahat olmalıdır, əlverişli olmalıdır. Məsələn, biz vaxt ikən... Deməli, inzibati məhkəmələr yaradılarkən biz hesab etdik ki, inzibati orqanların vəzifəli şəxslərinin qanuna zidd hərəkət və hərəkətsizliyi məhkəmə müstəvisində həll olunacaq. Əslində, bu həll olunmadı. Problemləri daha da dərinləşdirdi. Nə üçün? Məsələn, böyük bir ölkə üçün 6 inzibati məhkəmə yaradıldı. Deməli, Bakı, Sumqayı, Gəncə, Şəki, Şirvan, Naxçıvan. Təsəvvür edin ki, tutaq ki, yardımlıda və yaxud da lerikdə vətəndaşın inzibati orqan vəzifəli şəxslərindən şikayət etməlidir. Bu, gəlməlidir Şirvana. Bu, nə dərəcə çatımlıdır? Və yaxud Xaçmazdan gəlməlidir Sumqayda. Və digər. Bu, həm vaxt baxımından mümkün deyil. Yəni, Lənkəranda yoxdur da, belə düşünür. Yoxdur, inzibati məhkəmə yoxdur. Həmin səlahiyyəti yerinə yetirən orqan, inzibati orqan, yəni inzibatdan söhbət edir. İnzibati orqanlar vəzifəli şəxslərdən. Yəni vəzifəli şəxslərdən dövlət orqanlarından şikayət. Bəli, bəli, həmin şikayətlərdən söhbət edir. O gəlməlidir Şirvana. Fəxrəddin müəllim, o üzr istəyirəm. Sağ olsun. Buyur, Fəxrəddin müəllim. Axı, bu vətəndaşın həm vaxt məhdudiyyəti var, həm maddi tərəfi var. Bu 3 dəfə məhkəməyə gəlməlidir. Bu nə qədər yığıldı? Olmazmı ki, bütün icraatlar bütün icraatlar, məsələn, həm mülki icraat, inzibati icraat, iqtisadi mübahisələrdən yaranan icraat və cinayət icraatı birinci instansiya məhkəməsi kimi rayonlarda bu həll olunsun da. Hə, yəni həm bürokratik əngəl yaranır. Yəni o problemi yaradan səbəblərdən də biri budur. Niyə eləyirlər? Mən indi onun, çox təəssüf ki, mən onun izahını verə bilmərəm. Nə üçün? Bəlkə Namizəd bəydən soruşaq onu. Yox, mən Fəxrəddin müəllim çox düzgün dedi. Mən onun, yəni Elmi tərəfinə deyərəm. Nəzəri tərəfinə araşdırırdı. Bəli, onu araşdırırdı. Yəni, mən deyirəm ki, səbəblərdən biri budur. İkinci səbəb ağlabatan müddət. Konstitusiyada nəzərdə tutulub ki, vətəndaşın məhkəmə icraatında problemin vaxtında həll olunmalıdır. Məhkəmə prosesində ağlabatan müddətə baxılmalıdır. Baxılmalıdır, bəli. Baxın, indi görün bizdə. Yəni, illərlə süründürməsi olmaz. Bizdə nə baş verir? Birinci instansiya məhkəməsinə müraciət.
apellyasiya, yəni 3 mərhələ var. Apellyasiya məhkəməsinə və Ali Məhkəməyə. Bu müddətlər elə müəyyən olunub ki, bu pillələri keçmək üçün heç ən azı biri lazımdır. Biri lazımdır. Ən azı biri lazımdır. Deməli, başqa bir məsələ var. Hansı dövlət orqanında da şikayətə gedirsən, deyir, get məhkəməyə. Get, hansı ki 5 dəqiqəyə həll olunmalı məsələni, salırlar məhkəmə yoluna. Bəli, özü həll eləməli, daha özün vəzifəsidir. Özü həll eləmək istəmir. İndi nəticədə nə olur? Bəzən həmin işlər bir ilə yox, 5 il, 6 il uzanır bəzən. Nə üçün? Apellyasiya məhkəməsi qətnaməni çıxarır, göndərir Ali Məhkəməyə. Olur ki, Ali Məhkəmədə bir neçə dəfə faktiki halları araşdırmaq üçün yenidən apellyasiya məhkəməsi qaytarır. Və bu bir neçə dəfə dövr eləyir. Və bu dövr ona gətirib çıxarır ki, 5 il, 6 il keçir. Mən iki dənə fakt deyirəm. Bir dəfə vətəndaş müraciət edib, MTK-da onu aldadıblar. Yəni bu çox geniş yayılmış. Çox geniş yayılıbdır. İndi onu biz toxunarıq. Və bu müraciət edir MTK-da. MTK-da gör nəyə hara gəlib çıxmışıq ki, MTK, Milli Təhlükəsizlik Nazirliyi vətəndaşı aldadan bir orqan kimin hamının dilində təkrar olunur. Mən buyurun. Və müraciət edir və bu proses apellyasiya məhkəməsi ilə Ali Məhkəmə arasında o qədər dövr etdi ki, nəticədə iddiaçı dünyasını dəyişdi. Yəni ağır şəkəri keçirdi. Və o işi aparan nümayəndə də dünyasını dəyişdi. Və proses bitdi. Başqa bir məsələ. Deməli, vətəndaşa ziyan dəyir şirkət tərəfindən. Yəni kanalizasiya və su xətlərini təmir edərkən vətəndaşın yaşadığı mənzilə ziyan dəyir və ev qəzalı vəziyyətə düşür. Ekspertlərə verib ki, ümumiyyətlə 69 min bunun evinə maddi ziyan dəyir. Məhkəmə prosesi gedir. İş başlayıb 2014-cü ildə. Və bu apellyasiya məhkəməsi ilə Ali Məhkəmə arasında o qədər dövr etdi ki, bu iş. Nəticədə cavabdı, bu məqamdan istifadə etdi. Öz əmlakın üzərində qoyulmuş həbsləri birinci instansiyasında götürdü və əmlakları satdı və nəticədə cavabdı həmin şirkəti ləv etdi. Yəni, iddia müddəti bitdi. İddia müddəti bitmədi, o qədər proses getdi ki, şirkət artıq o məbləğ baxılan məsələnin öz əhəmiyyətini itirdi. Yəni, əhəmiyyətini itirdi. O kimdən o pul aladı? Həmin alıcı vəziyyəti mən də yaşamışam. Bəli, o cavabdı da dünyasını dəyişdi. İndi məsələ qaldı açıq. Maddi ziyan mövcuddur, məhkəmə qətnaməsi var, amma icra olunması problemdir. Bəli, bəli. Qaldı, üzr istəyirəm, yəni bu məsələləri qutarsın. Mən buyurun, buyurun, mən izləyicilərin bu suallarını soruşacağım. Məhkəmə qətnamələrinin icrası. Məhkəmə qətnamələrinin icrası çox ağır problemlidir. Yəni burada da ikinci standart var. Eləsinə icra olunur, hansı bir formada, eləsinə icra olunmur. Xüsusilə aliment məsələləri. Aliment məsələləri çox həssas məsələdir. Çünki insanlar uşaqlara qayğı göstərilməlidir, onlara yardım etmək lazımdır. Bu məsələ açıq qalıb. Vaxtkən bu məsələ çox müzakirələrə səbəb oldu. Aliment fondu yaradılması, bəli, çox ağıllı məsələdir. Uşaq pulu verilmir, heç olmasa aliment fondu yaradılır. Özəm, əksər normal dünya ölkələrində var bu məsələ. Bəli, bəli. Yəni, bir halda ki, alimentin ödənilməsi ölkədə problemlərlə bağlıdır. Məsələn, statistika var da, əslində, statistika komitəsi bu məsələləri araşdırmalıdır və cəmiyyətdə bu problemə çevrilibsə, bu problemin həlli üçün adımlar atılmalıdır. Yəni, bizim ölkəmizdə hamımız bilirik ki, icra məsələsi çox problemlidir. O cümlədən də alimentlə bağlı icra məsələsidir. Əgər bunu ödəyə bilmirsinizsə, dövlət, axı uşaq gözləmir ki, bir tərəfdən uşaq pulu verilmir, digər tərəfdən də uşaq gözləmir ki, bu aliment atası qaçıbdır, alimentdən boyun qaçırır verməkdən. Fond yaradılmalıdır dövlətdə. Dövlət həmən alimenti ödəməlidir. Sonra da öz nəzarətindən, öz gücünlə həmən o alimenti verməli olan şəxsdən alimenti tələb etməlidir. Yəni, dünya praktikasında belədir. Buyurun. Bunlarla ilgili fakt deyil. Deməli, 20 il bundan əvvəl valideynlər ayrılırlar və ata çıxır gedir Almaniyaya. Və ana aliment də müəyyən olunub. Məhkəmə tərəfindən qətnamə qəbul olunub. Qətnamə qanuni qüvvəsini bilib, alıb. Və mümkün olmur bu qətnamənin icra olması. Böyüyü özü gedər Almaniyaya, şeylərin alar tələb edir. Özü böyüyü, cəkinizi Almaniya atasını tapar. Ana hətta onun harada işlədiyini Almaniyada müəyyən edir. Məhkəmə icraçısına verir. Yəni o işləyir, biznesi var. Amma alimenti ödəmir. Artıq uşağım 20 yaşı var, institutu oxuyur. Yəni, necə qətnamələrin icra olunması, xüsusilə alimiyyətdə hansı fəsadlara səbəb olur? Verilişimiz davam edir, əzizləyicilər. Hüquq işığındayıq. İki dəyərli hüquqşünas
bugünkü verilişimizə iştirak edir. Namizəd bəy və Fəxrəddin bəy bugün sizin suallarınızı da cavablandırırlar və ölkədə ərizə və şikayətlərə baxılması haqqında söhbət gedir. Sizin əgər ərizə və şikayətlərinizə baxılması ilə bağlı problemlər varsa, bizə yazın. Bizdən, sizdən yalnız istədiyimiz verilişimizi bəyənib paylaşmağınızdır ki, biz də sizə bir hüquqi yardımı hüquqşünaslarımız tərəfindən edək. Bir izləyicimizin fikrini oxuyum. Gülya xanım Facebook səhifəmizdə yazıb ki, Gülya Ağayeva, belə adı belədir. Ərizələrə heç bir doğru cavab vermirlər. Standart formada ərizəyə aid olmayan cavab verib qaytarırlar. Və ya prezident aparatına şikayət yazırsan, o da araşdırmadan şikayət etdiyi nazirliyə göndərirlər. Nazirlikdə standart cavab yazıb geri qaytarırlar. Yəni bu reallıqla yəqin ki, izləyicilərimiz çox tanış olublar yeni və mən cəsarətlə deyə bilərəm ki, ölkədə ən çox şikayətlər edilən, ən çox belə deyək, biz dırnaq içində başı bəlalı nazirliklərin bir də başında gələn əmək və əhalinin sosial müdafiəsi nazirliyidir ki, o nazirlik birbaşa pensiyacı, birbaşa insanlarla, mavinət alan insanlarla əlaqədə olduğuna görə, yəni əhalinin mütləq əksəriyyəti ilə əlaqədə olduğuna görə bu əmək və əhalinin sosial müdafiəsi nazirliyi ilə bağlı çox ciddi şikayətlər var. Bəlkə də bununla davam edək, həm də izləyicimizin sualına da bir cavab vermiş olaq. Mən çox xahiş edirəm, fikirlərimizi konkret şəkildə bildirək ki, suallara da cavab vermək üçün vaxtımız olsun. Artısı yarım saatdan artıq hələ verilişimizin vaxtı var. Buyurun, Fəxrəddin bəy. Namizəd bəy, siz başlayın, mən davam edirəm. Buyurun, buyurun, Namizəd bəy. Deməli, mən bayaq ölkəmizdə olan problemlərdən danışarkən birinci problemi həll elədim. İkinci problem, mən qəti əminəm ki, ondan ibarətdir ki, vətəndaşların ərizə və şikayətlərinə baxılmır. Bu ölkədə vətəndaşın ərizəsini oxuyan yoxdur. Problemlərin müxtəlif tərəfləri var. Fəxrəddin müəllim sağ olsun, onun elmi, nəzəri tərəflərinə qabartdı. Ancaq praktikada bugünkü gün ondan, praktika ondan ibarətdir ki, vətəndaş üzləşdiyi problem və yaxud da ki, rast gəldiyi cinayət barəsində aidiyyəti orqanlara müraciət edir. Onun müraciətini oxuyan, həll edən, aidiyyəti orqanlara göndərən yoxdur. Bax, həm ölüm işlərində olsun, yəni cinayətlərlə bağlı, həm mülki işlərdə bugün Fəxrəddin müəllim xüsusilə qeyd elədi, məhkəmələrə müraciət etməyin özü son dərəcə çətinləşdirilibdir. Bax, müraciət edən vətəndaşlarımızın da əksəriyyətinin problemləri məhz bununla bağlıdır. Vətəndaşlar onların problemlərinin həll edilməməsindən əvvəlcə rayon inzibati orqanlarına, yəni aidiyyat orqanlarına, rayon icra şöbələrinə müraciət edirlər. Onların doğrudan da problemlərinə diqqətsiz yanaşılır, onların araşdırmır. Özü ən adi problemlərini, sizə deyim ki, gedib o ölkə səviyyəsinə çıxan problemlər yox. Rayonun özündə adi həll olunmalı olan problemlər səviyyəsində, öz o rayon səviyyəsində həll olunmadığına görə vətəndaş məcbur qalıb respublika səviyyəli orqanlara, prezident aparatına, daxil işlər nazirliyinə, dediyiniz kimi sosial müdafiə, əhalinin sosial müdafiə nazirliyinə müraciət edir. Bu ərizələr də istər istəməz çox olduqda, həll olunmadıqda üst-üstə gəlir və onun həll olunması artıq müşkül bir məsələyə çevrilir. Bax, bayaq qeyd elədiniz, o sosial müdafiə, sosial müavinətlərlə, pensiyalarla əlaqədar bugünkü gün vətəndaşların ən çox müraciət elədikləri, narazı qaldıqları bir sahədir. Oturduqları yerdə bu ilin əvvəlində pensiya, müavinət alan şəxslərin kütləvi sürətdə pensiyaları kəsildi. Sonradan da izah edirlər ki, biz bu pensiya və müavinət almasının qanunliliyini yoxlayırıq. Əlillik dərəcələrini müəyyən edirlər. Aqadaş, bunu pensiyaları ləğv edib yoxlamırlar. Əvvəl götürürlər laf bir-bir insanlar ki, hansı ki şübhəlidir onun pensiya, müavinət almasının əsasları, götür onun pensiya aldığı müddətdə də yoxlayarsan. Ona görə də istər istəməz şikayətlərin sayı ən qədər artır. Mən sizə inandırıram ki, əgər bugün normal həqiqəti əks etdirən statistika aparılsa, bizim dövlətdə ən böyük problem yenə də vətəndaşların ərizə və şikayətlərinə baxılmaması problemidir. Bax, prezident aparatına, Fəxrəddin müəllim çox düzgün qiymət elədim ki, axı prezident aparatına niyə biz müraciət etməliyik? Onların öz səlahiyyətləri var, rayon icra hakimiyyətləri var, rayon polis idarələri var, rayon prokurorluqları var. Vətəndaşın ərizəsinə, başına gələn problemləri onlar ilk növbədə həll etməlidirlər. Baxın, indi bütün prokurorların, heç rayon prokurorlarının qapısından içəri girə bilməzsən. Vətəndaş gəlir ki, mənim problemim var, cinayətlə üzləşmişəm, deyir pandemiyadır, biz vətəndaşları qəbul etmirik. Və
vətəndaşların qəbulu, onların ərizə və şikayətlərinə baxılması konstitusiyanın tələbidir. Onların ərizə və şikayətlərinə baxılması heç bir pandemiya əsas ola bilməz, bəhanə ola bilməz ki, vətəndaşı qəbul etmirlər. Prokurorun borcudur, zəhmət çəksin, maskasını geysin, gələn vətəndaşı da məcbur eləsin, maskasını geysin, onun şikayətini, problemini dinləməlidir və həll eləməlidir. Demək, o problem gözləmir axı pandemiya qutarsın, qardaş. Bu sən vəzifəndir, bunu həll eləməlisən. Bir kiçik bir məsələn deyim, o vətəndaşların polis orqanlarına müraciət etməsi. Bir dənə vətəndaşın ərizəsini hazırlamışam, Nərimanov rayon polis idarəsinə göndərmişəm. Vətəndaşın ərizəsini götürmürlər ki, ərizənin başında polis idarəsinin rəisinin familiyası yoxdur. Diqqət yetirin. Aşı mənə nə dəxli var ki, mən yazıram Nərimanov rayon polis idarəsinin rəisinə, mənə qarşı filan cinayət törədibdir. Orada oturan növbətçi vətəndaşın ərizəsini qəbul etmir ki, sən bizim rəisin orada familiyasını yazmamısan. Mən onu götürüb telefonda başa sala bilmirəm ki, ay qardaş dejurnu, mayor, orada oturmuşsan. Orada onun soyadını yazmağa ehtiyac yoxdur. Rəis yazılıbdır, bəs edir. Sən onun probleminə bax. Yəni problemi əslində hələ daxil olmaqdan əvvəl, bax daxil olan andan həll etməkdən boyun qaçırırlar. Ona görə də ölkənin bütün sahələrində, həm səhiyyədə, təhsildə, sosial müdafiədə, cinayət işlərində bütün bu problemlər üst-üstə yığılıbdır və artıq onların mən şəxsən belə fikirləşirəm ki, həll etməsi bir müşkil məsələyə çevrilibdir. Gəlirəm o icra ilə bağlı. Statistikaya baxmışam. 2000-ci ildə məhkəmələrdə məhkəmə icraçılarının sayı Bakının rayonlarını mən deyirəm 2-3 nəfər məhkəmə icraçıları vardı. 2-3 nəfər hakim vardı. 2-3 nəfərdə məhkəmə icraçıları vardı ki, bu problemin öhdəsindən az, çox, pis, yaxşı demək olar ki, gəlirdilər. Daha çox aldılar. İndi 13 nəfərdir, 20 nəfərdir. Əhalimizin sayı cəmi 20% artıbdır. Hakimlərimizin sayı 300 dəfə, yəni 3 dəfə artıbdır. İcraçılarımızın sayı 15 dəfə artıbdır. Lakin problemlər zərrə qədər də olsun azalmayıbdır. Ayrıca hökumət, götür bir araşdır da, qardaş, 2000-ci il, 2020-ci, 22-ci il, əhalimizin sayı cəmi 20% artıbdır da, 20-30% artmayıbdır. Demək, əslində hakimlərin də sayı 20% artmalıydı. Əgər bir rayonda 5 nəfər hakim varsa, olmalıydı 6. İndi niyə görə 13 hakimdir? Hələ bundan başqa yeni məhkəmələr yaradıblar. İnzibati məhkəmələr yaradıblar. İqtisad məhkəmələri yaradılıbdır. Mülki məsələlər. Ancaq ötəsindən gələ bilmir. Bir başqa izləyicimizin də fikrini səsləndirək. Fəxrəddin bəy həmin mövzunu davam etdirsin. Əjdər Qarayev bizə yazır ki, hörməti hüquqşünaslar, mənim 66 yaşım var. Az kimya şirkəti bizi 40 ildir aldatdı, ev növbəsi gözlətdi. Həyat yoldaşım dünyasını dəyişdi. Mən də bu vaxtında yataqxanada sürüyürəm, Sumqayıtdan Əjdər. Bax, belə, yəni dövlət orqanları bir başqa cür insanları gözlədir. Bu kimi şirkətlərdə insanların haqqına girdilər. Hər halda Əjdər bəy bununla bağlı hüquqi tərəfdən burada mən düşünürəm ki, konkret olaraq bir müəssisənin vətəndaşın haqqına girməz. İndi biz detalları bilmirik, Əjdər bəyin yazdığını. Təbii ki, onlar detallar açıqlanmalıdır ki, görək o necə, hansı hüquqi kömək göstərmək olar. Yəni, bu başqa bir məsələdir. Qaldı ki, o bir xanımın məhkəmə qətnaməsinin icra olunması ilə bağlı bir müraciət olmuşdu. Bunu qeyd edim ki, əgər məhkəmə qətnaməsi varsa, o icra olunmursa, artıq o məhkəmə qətnaməsinin icra olunmamasının bağlı Avropa Məhkəməsinə müraciət etmək olar. Təbii ki, biz Avropa Məhkəməsinə müraciətlərlə bağlı hüquqşünaslarımız var, müraciət olunur və hesab edirəm ki, o məsələ Avropa Məhkəməsinin icraatına qəbul olunan məsələlərdən biri ola bilər. Qaldı ki, hörmətli Rüfət müəllim, bu şəhətlərin ümumiyyətlə sistemlərinə baxanda əsasən şəhətlər indi, təsnifatına. Bəli, bəli. Yəni, təsnifatına baxanda Əmək və Sosial Müdafiə Nazirliyi ilədir. Ən çox bəli, insanların narazılığı oradır. İkinci məsələ, əmlak məsələləri dövlət komitəsinin yanında dövlət reyestr xidmətindədir. Yəni, mülk münasibətlərlə bağlı olan məsələlərdə çox böyük problemlər var. Və indi də o məsələ gündəmdən çıxıb MTK-nın problemləridir. Yəni, vətəndaşları aldatılması, MTK tərəfindən aldatılması tərəfində. Bu məsələlər də çoxdur. İndi bayaqları siz doğru bir sual ünvanladınız ki, bəs bunun səbəbləri nədir? Nə üçün bu qədər axın gəlir? Yəni, bu qədər məhkəmə qətnamələri var, icra olunmur.
Bunun səbəblərindən də biri ondan ibarətdir ki, qanunvericilik yaradıcılığında böyük problem var. Təkcə realizasiyada yox, qanunvericiliğin yaradıcılığında böyük problemler var. Məsələn, bütün qanunlar bir qayda olarak prezident administrasiyasından gəlir. Amma konstitusiya biz nəzər yetirsə, 96-cı maddədə qanunverici təşəbbüsü hüququ olan şəxslər var. Milli Məclisin deputatları, prezident, Ali Məhkəmə, prokurorluğu, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi və seçki hüququ olan 40 nəfər vətəndaş. 40 min vətəndaş. İmzası. Bəli, onlar müraciət edə bilər. Yaxşı, bu şikayətlər axı umumiləşdirilməlidir. Fəxrəddin bəy, o 40 min son illərdə oldu da, qabaqlar qanunverici təşəbbüsü daha az vətəndaş tələb olundu. Elə deyil, 5 min idi səhv edəmirəmsə. Yox, onda da elə var idi, amma 40 min... Artırılıbdır da, indi artırılıbdır. İşləməyən bir maddədir. Yəni, çünki 40 min nəfərin imzasını toplayıb hər hansı bir qanun layihəsini irəli sürmək praktikada mümkün deyil. Texniki cəhətdən bu mümkün deyil. Yəni, bu çətinlik ondan ibarətdir. Qanunvericilik bazasında problem var. Mən bir də misal gətirim. Biz imtikaların bu fırıldaqları ilə bağlı bir dəfə bir yazını dərc etdik və orada biz, yəni biz təkcə biz yoxdur, hüquqşünaslar belə bir fikir irəli sürdülər ki, Nabizəd müəllim də o fikirdə idi. Yəni belə bir biz nəticə gəldik ki, yəni bu imtikadakı bu problemlərin qarşısını almaq üçün nə etmək lazımdır? Vətəndaşların müraciətləri, hansı ki mənzil müqavilələri var və pay haqları ödəyirlər. Bunların vahid informasiya bazası yaradılsın. Bəli, çox asan. Və bunlar notariat orqanlarının sistemində oturulsun. Dağladım mən bir dəqiqə zəhmət olmasa sizi... Bütün alqı satqılar buradan keçsin. O xeyir eləmir bunlara. Bu, nəticədə bu vətəndaşa 5 dənə, 6 dənə vətəndaşa bu mənzili sata bilməz. Nə olacaq? Çox ki, bunu satır, pullar götürülür, bu şəxsi saxlayırlar, dələduzluğundan cinayətçi qaldırırlar. Tuturlar, yalandan qoyurlar. Vətəndaşın əmaydatı var axı. Vətəndaş son pulunu gətirir, qəpiyini gətirir, yığır, toplayır. Bu ev alacaq, gətirir bir MTK-ya verir və MTK-da onu aldadır və sonra qalır o yeni küçədə. Sevil masifi vardı. Yəni, olduqca aktual bir məsələdir. Doğru. Bilirsiniz ki, o televiziyarda daimi reklam elədilər ki, Sevil masifi açılıbdır. Orada vətəndaşlara 2000 nəfər zərər çəkən var. 2000 nəfər. Orada 3-4 nəfər tutub qoyublar dama. 2000 nəfəri zərər çəkən də buraxdılar bu ölkənin hüquq mühafizə orqanlarına şikayətə. O problemi belə yaradılar. Fəxrəddin mən deyir ki, onları ümumi bazada ümumiləşdirmək olar. Yəni, insanlar gətsinlər öz pullarını keçsinlər banca. Dövlət də onun nəzarətini aparsın ki, bu Sevil masifində artıq 2000 nəfərin pulu toplanılıbdır və o 100 milyon pulla da o masif tikiləcəkdir. Dövlət bunu qəsdin edəmir. Bir sürü orada nə qədər qazanç götürüblər. O Sevil masifindən toplanılan bütün pullar ki, vardı ki, bu həmən şirkətin hesabındaydı. Hamısı üzərinə həbs qoyuldu, müsadirə olundu. Onları da sahibiyyəsi yoxdur, türmədədilər. Yəni, öncüdün ortada olan o zərə çəkənlərdir. Eyninlə də Bakı şəhərində tikilən digər MTK-lar var ki, mənzillərin birini bir neçə nəfərə satıblar. Siz dediniz, dövlət bunu, dövlət elə bil ki, qəsdin eləmir bunu. Valla qəsdin eləmir. Elə bil ki, o deyir, bulanlıq suda balıq tutmaq asandır. Bunlar ondan qazanc götürürlər. Ona görə o zərər çəkmiş vətəndaşlar böyük haqlıdırlar ki, dövlətə qarşı öz iddialarını irəli sürsünlər ki, dövlət şərait yaradıbdı ki, o dələduzlar bunları aldadıbdı. Baxın, gördün, o MTK-larda bina tikənlər kimlərdir? Müəllimlər, ümumiyyətlə təhsil olmayan şəxslərdir. Onlara imkan verirlər, Bakı şəhər icra hakimiyyəti sərəncamı olmadan onlar ev tikə bilərlər. Bəs o sərəncamı verəndə bir baxmırsan ki, bu tikinti təşkilatının, MTK-nın həmən binaları tikmək imkanı varmı? Ya şimdi ən azı sərəncamı vermirsən, nəzarət elə də. Ki, orada vətəndaş, məsələn, bu binada 100 nəfər vətəndaşa mənzil veriləcəkdir. O 100 nəfər adamdan ki, pul qəbul olundu, bağlayırsan və onu da xəbərdar edirsən, nəzarət edirsən ki, burada başqa adama satılmasın. İmkan yaradırlar, bir mənzil 4-5 nəfərə satılır, sonradan qarışıqlı düşür. Onlar tuturlar, qoyurlar dama, bundan da gökü dövlətə şikayət edənlərdə gedirsiniz. Bilirsiniz də, yol şəhərdə, bizim ölkədə bu dəqiqə bəlkə hesablasalar, 10 min nəfərdən çox belə zərər çəkən var. Təkcə Sivil masifində 2 mindir. Çoxdur, bilirsiniz, çoxdur. Və bir ölkənin ki, belə bir böyük problemi var, bu problem həll olunmalıdır, nizama salınmalıdır. Nümayəndəlik hüququnun ləğv olunması deyil ki, bir dəqiqə ləğv elədilər.
Yani bu problem varsa bunu həll etmək lazımdır. Nizama salmaq lazımdır. Təbii. Siz o sualı verdiniz, ona görə mən o faktı gətirdim ki, yəni qanunvericilik bazası, qanunvericilik təşəbbüsü olmalıdır və qanunlarda hansı ki çox düz deyirsiniz. Bəli. Yəni problemlər yaradır. O problemləri aradan qaldırmaq üçün etmək lazımdır. Məsələn, məhkəmələr və hakimlər haqqında qanunda bir mənalı göstərilir ki, deməli həm birinci instansiya məhkəməsində, apellyasiya məhkəməsində, ali məhkəmədə qanunvericilik deməli təcrübəsi ümumiləşdirilir. Nə üçün ümumiləşdirilir? Ümumiləşdirilir ona görə ki, bu qanunvericiliyin yaradıcılığında istifadə olunsun. Bəli, problem aşkar eləyəsən, həmin ictimai münasibətlərdə nizama salan norma qəbul eləyəsən. Yəni nəticə ilə yox səbəblərlə mübarizə aparmaq. Doktor Fəxrəddin Aysel xanımın sualını soruşmaq istəyirəm. Dəfələrlə yazır. Bəzi izləyicilərimiz yazırlar, bu veriliş sırf hüquqi verilişdir. Bax burada Əli Əliyevin müdafiəsindən, mən Əli Əliyevin müdafiə, Əli bəyin müdafiə komitəsinin üzvüyəm və orada təmsil oluram. Mən və də. Hər gün axşam, Namizəd bəy də oradadır, hər gün axşam saat 9-da mənim canlı efirim var, ictimai siyasi verilişlərlə bağlı. Bu verilişdə isə biz hüquq məsələləri, vətəndaşların hüquqi məsələlərini araşdırırıq. Hüquqşünaslarla, vəkil Fəxrəddin Mehdili və hüquqşünas, təcrübəli hüquqşünas Namizəd Səfərliyi də, yəni bundan sonra belə adlandıracaq, belə qərara gəldik. Aysel xanım yazır, Aysel xanım yazır, bir də unutmadan onu da deyir ki, bəyəmən. Sırf bu mövzularla bağlı nə suallarınız olsa səsləndirəcəyik. Siyasi polemikiyə burada gərək yoxdur, yenə deyirəm, axşam saat 9-da mənim efirimdə istənilən siyasi mövzularda söhbət edəyik. Aysel xanım yazır ki, salam, mən ikinci qrup əlləm, pensiyamı da kəsiblər, Uyvanka da kreditim var, mənim başqa yerdən gəlirim də yoxdur, indi mən nə edə bilərəm? Xahiş edir ki, biz ona cavab verək. Aysel xanımın, bu, təbii ki, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə bağlıdır. 300 minə yaxın bəzi rəqəmlərə görə pensiya kəsilib. Bizə də Kanal 13-ə çoxlu müraciətlər gəlir bundan bağlı. İndi hüquqşünaslarımızın fikirlərini eşidək, amma detallı şəkildə müraciət edin, yazın və yaxud da əgər telefonunuzu qoyun, biz sizi araya bilərik, heç problem yoxdur. Rəhbə, istəyirsə bu suala cavab verim. Paylaşın, bəyənin, Namizəd bəy onu cavablandırsın. Aysel xanımın müraciəti ilə bağlı problem ölkənin ümumi və ən geniş yayılmış problemlərindən biridir. Yəni biz bayaq da söhbətlərimizdə dəfələrlə qeyd etdik ki, Əhalinin Sosial Müdafiə Nazirliyi heç nəyə baxmadan cəmi qazanc yerləri yalnız aldığı müavinətlər, kiçik pensiyalar, yəni ən çox əlilliyin dərəcəsinə görə aldıqları pensiyalar birdən-birə ölkə üzərində ləğv olundu. Özdə kütləvi bəzi mənbələrin dilinə görə 300 mindən artıq şəxsin aldığı demək pensiya və müavinətlər ləğv olundu. 300 min cəmi hadisi 600-700 minmiş, demək olar ki, yarısını ləğv ediblər və bunu da onunla izah edirlər ki, güya o müavinətlərin hesablanması zamanı vətəndaşlar deməli, öz əlillik dərəcələrini suni sürətdə qaldırıblar. Və yaxud da o əlillik dərəcələri olmadığı haqqında halda, xəstə olmadıqları halda özlərinə dərəcə alıblar və bunun da sayəsində 5 ildir, 10 ildir ki, müavinət alırlar. Bu problem bugünkü gün ölkənin əsas problemlərindən birinə çevrildi. Çox təəssüf ki, Nazir Babayevdə çıxışında belə bir raport verdi ki, bunun sayəsində biz 6 ay ərzində mi, neçə ay ərzində mi dövlət büdcəsinə 600 milyon gəlir əldə etmişik. Deməli, sosial müdafiə ehtiyacı olan insanların o aldıqları müavinətlərin kəsilməsi ilə dövlət büdcəsinə pul yığılır. Biz görmüşük ki, dövlət büdcəsi vətəndaşlara müavinət vermək üçündür. Yəni, imkansız, ehtiyacı olan vətəndaşlara müavinət verilməsi üçün müəyyən olunur. Həm büdcədə, həm o büdcə qəbul olunarkən onlar üçün xüsusi ayrılır. Bizdə isə büdcənin reallaşdırılması gedişində Əhalinin Sosial Müdafiə Naziri Prezidentə raport verir ki, bu müavinətlərin kəsilməsi nəticəsində biz büdcəyə 600 milyon əlavə gəlir əldə etmişik. Bax, Aysel xanımın da və minlərlə Aysel xanım kimi minlərlə digər vətəndaşın problemi bundan yaranıbdır. Əgər vətəndaş müavinət alırsa, özdə 80-100 manat, deməli, bunun bu vətəndaşın bu müavinəti almağa ehtiyacı var. Aysel xanım, sizin problemləriniz əlbəttə mən də başa düşürəm. Ona görə ilk növbədə siz Əhalinin Sosial Müdafiə Nazirliyinə bir ərizə ilə müraciət edin və bildirin ki, sizin müavinətinizin kəsilməsi ilə siz yeganə
bu həyati gəlirinizdən məhrum olmuşsunuz. Siz ailənizdə bununla yedizdirirdiniz. Və mən ümid bağlayağın ki, sizin o ərzənizə onlar həll edirlər. Yoxsa başqa çıxış yolu burada yoxdur. Və sizin probleminiz deyilənə görə ümumiyyətlə bu dəqiqə araşdırılır. Yəni ümumiyyətlə bütün o sosial müavinətlər kəsilən şəxslərin, əlillik dərəcələri dəyişdirilən şəxslərin ərizələri daxil olubdur ölkə üzrə minlərlə və onlar güya ki araşdırılır. Baxaq görək bu araşdırmanın sonu nə ilə nəticələnəcək. Məlahət xanım da analoji sualla müraciət edib, bəlkə Fəxrəddin bəy sizin bunu cavablandırasınız. Lütfən nə etməlidir? Mənim hər şey oynağımda Minsk yırtığı var, çətinliklə gəzirəm, 57 yaşım var. 50 pensiyası ala bilmirəm. Mənə köməklik göstərir. Nə etməlidir Məlahət xanım? Burada elə məsələlər var ki, yenə təkrar edirəm. Bunlar konkret hüquqi müstəvidə həll olması da çətindir. Yəni, biz danışdıq ki, məhkəmə icrasında o qədər problemlər var. İndi vətəndaş müraciət edir, təbii ki, bunların hamısı daha çox, daha məsələ gedir siyasi qərarlarla bağlıdır. Düzdür, biz siyasi məsələlərə hesab etdik ki, daha çox hüquqi müstəvidə söhbət edir, siyasi məsələlərin təhlili ilə məşğulum. Amma bütün hallarda bu məsələ gedir əmək və sosial müdafiə nazirliyinin problemlərinə çevrilir. Nə üçün? Təkcə mən bir dənə faktiyim, yəni bunu analoji faktiyodur. Bir şəxsi xroniki epilepsiya xəstəsidir. Epilepsiyadır. Bu ömürlük xəstəliyidir. Bunun müalicəsi mümkün deyildir. Anadan gəlmədir və ömürlüydür. Və buna 130 manat təqaüd verirlər. Yaxşı, bu şəxsi 9 aydır bunu müavinəti kəsir. Ümumiyyətlə, müavinəti kəsmək olmaz. Yəni, ehtiyacı var ki, alır da bu müavinəti. Yəni, bu, heç olmasa onun çörəyinin pulu deyil. Yəni, siz hətta onun sonuncu deməli, imdad yerini də əlindən alırsınız. Yəni, söhbət odur ki, bu məsələlər əhalinin, deməli, Əmək və Sosial Müdafiə Nazirinin çox böyük problem yaradır. Yəni, yenə də onu gəlib çıxırır ki, vətəndaşın ərizəsinə baxılmır. Baxılmır. Baxılmır, bəli. Bu problemi kardinal şəkildə həll etmək lazımdır. Və təbii ki, bax, bizim nə köməkliyimiz deyə bilər, bax, bu izləyici yazır. Bax, indi bununla bağlı başa düşdük ki, kardinal dəyişikliklər lazım, doğru mu? Amma bunu gözləyənə qədər insanların həyatı bayaqları dediyim, ya Cavidə ölür, ya iddiası tərəf ölür. Burada da insanların haqqını kəsib, adam acından ölə bilər, elə deyil mi? Bəli, bəli, acından ölə bilər. Bax, bu insan indi heç olmasa hara müraciət etməlidir, bunu heç olmasa deyək onlara, elə deyil mi? Təbii ki, Əmək və Sosial Müdafiə Nazirliyində də yaxşı. Yerli təşkilatlar da var, rayonlarda, rayon şöbələri var. Sosial müdafiə fondlarına. Sosial müdafiə fondlarına. Onlar müraciət edəndən sonra, əgər mənfi cavab alınırsa, artıq bu məhkəmə müstəvisində çıxarıla bilər. Yəni, inzibati məhkəmələr? Bəli, bəli, inzibati konkret müraciət etmək olar. Ancaq Sosial Müdafiə Fondunun yerli şöbələrinə müraciət etmək lazımdır. Rəsmi şəkildə müraciət etmək lazımdır və oradan artıq o cavab alınandan sonra bunu məhkəmə müstəvisində çıxarmaq olar. Bir şey də mən əlavə edeyim, yəni hüquqşünasların yanında cəsarət olmasın. Ola bilsin ki, sizə cavab verməsinlər. Cavab verməsələr 35 gün sonra, sonra inzibati məhkəməyə müraciət etmək hüququnuz var, əziz izləyici, əziz vətəndaşımız. Biz bugün hörmətli hüquqşünaslarımız Namizəd Səfərli və Fəxrəddin Mehdi ilə bərabər canlı yayımda hüquq məsələlərini danışırıq. Haradasa bir 10-15 dəqiqəli verilişimiz davam edəcək. Yeni verilişdir. Bugün qatılmışıq. Ona görə yəqin ki, auditoriya hələ izləyicilərimiz xəbərsizdirlər. Hər həftənin cümə günü bax bu studiyada olacaq. Tanrı imkan versə təbii ki, sağlıq olsa. Ya Fəxrəddin bəy, ya Namizəd bəy, ya Mətləb bəy mütəllimli və yaxud da digər hüquqşünaslarla söhbət edəcək. Gələn cümə günü səhiyyə məsələləri ilə bağlı danışacaq. Səhiyyədəki hüquq pozuntuları onunla bağlı danışacaq ki, bunun da anonsunu demək borc bildim özümə. Biz başqa problemdə prokurorluq, Ali Məhkəmə, deməli, qanunun tətbiqində, qanun yaradıcılığı və qanunun tətbiqindəki problemlərdir. Mən istəyərdim, verilişimizin davamında həm sualları soruşam sizdən, həm də qısa olsa bu problemlərə də bir işarə edək. Arad bəy, buyurun. Ümumiyyətlə, bu vətəndaşların müraciətlərinə baxılması və bu məsələnin yaxşılaşdırılması üçün hesab edirəm ki, həm prokurorluq orqanı, həm Ali Məhkəmə, eyni zamanda ombudsman konstitusion imkanlarından və səlahiyyətlərindən istifadə etməlidirlər.
Birinci qanunverici təşəbbüs hüququ biz qeyd etdik. Yəni qanunverici təşəbbüs hüququ həm Ali Məhkəməyə məxsusdur, həm Baş Prokurorluğa məxsusdur. Və eyni zamanda Ombudsman bununla əlaqədar olaraq təkliflər verə bilər. Çox təəssüf ki, bu məsələlərdə elə bil ki, bir hərəkətsizlik görünür. İkinci tərəfdə, əgər qanunvericilikdəki problemlər konstitusiya uyğunluğu məsələsi meydana çıxırsa, yəni bütün konstitusiyanın normalarına qəbul edilmiş qanunlar və normativ aktlar uyğun olmalıdır. Əgər bu uyğun deyilsə, onda yenə də prokurorluğun, Ali Məhkəmənin və digər dövlət orqanlarının Konstitusiya Məhkəməsinə müraciət etmək hüququ var və Konstitusiya Məhkəməsinə sorğu verməklə o hansı ki vətəndaşların mənafelərinə ziddir. Bu normativ aktları qüvvədən düşmüş hesab edə bilər. Konstitusiya Məhkəməsinin belə bir səlahiyyəti Konstitusiyanın 130-cu maddəsində təsbit edilmişdir. Yəni bu da görünmür. Əgər tutaq ki Əmək və Sosial Müdafiə Nazirliyinin hər hansı normativ aktı təbii ki konstitusiyaya ziddir. Nə üçün? Çünki konstitusiyanın 12-ci maddəsində nəzərdə tutulur ki dövlətin ali məqsədi insanların layiqli həyat səviyyəsini təmin etməkdir. Yəni bu konstitusiyon prinsipidir. Əgər söhbət odur ki bu vətəndaşların kütləvi şəkildə pensiyaları kəsilirsə, xəstələrin təqaüdləri kəsilirsə, bu hansı ləyaqətli həyat səviyyəsində söhbət edə bilər? Aynen. Buyurun. Sizin əgər əlavəniz sizin razılığınızla mən bugünkü gün bax bu vətəndaşların ərzə və şikayətlərinin baxılmasının vəziyyəti barədə söhbət edərkən mütləq demək onu da qeyd etmək lazımdır ki, həm də bu suala bağlılığı bu gün vətəndaşlarımızın inzibati orqanlara, daha çox da ali məhkəməyə, daha ki Bakı apellyasiya məhkəmələri sisteminə müraciət etmələri olduqca mürəkkəbləşdirilibdir. Fəxrəddin bəy onu çıxışında qeyd elədi. Həm dövlət rüsumlarının artırılması ilə, həm yeni o müraciət instansiyaları yaradılması ilə, həm də ərzə formalarının o ümumi bir formaya salınması ilə 2021-ci ilin oktyabr ayının birindən yeni bir cinayət prosessual məcəlləyə, mülki prosessual məcəlləyə norma əlavə olunubdur və bu normaya görə də vətəndaşlar artıq apellyasiya və Ali Məhkəməyə müraciət edərkən müraciətin, yəni ərzənin xüsusi formaları hazırlanıbdır ki, bu formada yalnız onlayn formasında, elektron formada həyata keçirilməsi mümkündür. Fəxrəddin müəllim, bilirsiniz də bunun. Demək, bugünkü gün rayon məhkəmələrinin çıxardığı qərarlardan apellyasiya şikayəti vermək üçün əvvəlki o öyrəndiyimiz formalar artıq keçərli deyil. Yəni, ən azından vətəndaş onlayn qaydasında həm də internetdən, kompüterlərdən istifadə etmək bacarığına malik olmalıdır. Biz də bilirik ki, vətəndaşlarımızın əksər hissəsi belə bir bacarığa malik deyil. Belə bacarıqları inandırım ki, siz bugün Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü olan vəkillərin də 70%-i bunu bacarmırlar. Deməli, bugünkü gün vətəndaşın qarşısında belə bir problem yaranıbdır. Onlar apellyasiya şikayəti, ali məhkəməyə əsas şikayəti verərkən bu problemi dəf etməlidirlər. Yəni, xüsusi formalarda, ərzənin xüsusi formalarında orada bütün tələblərə əməl etməklə, qrafika salmaqla şikayət verməlidirlər ki, bu yeni bir çətinlik törədir və mən də bir daha qeyd eləmək istəyirəm ki, bu formaları keçmək mümkündür. Lakin bir etapla keçmək olardı. Məsələn, bunu könüllü qoymaq olar ki, kimsə kim bacarırsa onun üçün çox yaxşıdır. Heç yeri getmədən, məsələn, vəkildir, oturub öz ofisində və yaxud da hüquq məsləhətxanasında o şikayətini, apellyasiya və kasasiya şikayətini elektron formada çox asanlıqla həm onun dövlət rüsumunu ödəyir və lazım olan yerə çatdırır. Ancaq vətəndaşların 90%-i axı bunu bacarmırlar. Bugün onlar problem qarşısında qalıblar. Onlar üçün böyük bir problem yaranıbdır və istər-istəməz bu şikayətlərin də sayını artıracaqdır. Vətəndaş heç bilmir. Əvvəlki formada ərizələrini yazıb göndərir və bu ərizələr də həm rayon məhkəmələri tərəfindən, həm də apellyasiya məhkəməsi tərəfindən onlara geri qaytarılır ki, siz qanunvericiliyin tələb etdiyi yazılı ərizə formasına əməl etməmisiniz. Təbii, qanunvericilikdə artıq bunu qüvvəyə minibdir, öz əksini tapıbdır. Ona görə də hesab edirəm ki, əgər Milli Məclis həmən qanun normasında bir kiçik dəyişiklik edib, yəni hələlik onu etapla keçirmək, həmən qanun normasının tələblərinə
mümkün qədər etapla keçirməsi nə dair norma qəbul etsələr çox yaxşı olar və bu öyle təbii tələbdən irəli gəlir. Başa düşdünüz yəni. Qaydaq suallara izləyicilərimiz təxminən bir 10 dəqiqəlik verilişimiz davam edəcək. Yəni ilk gün olaraq biz bu qədər suallara cavab verə bildik. Növbəti görüşlərimizdə hətta problemini canlı yayımda demək istəyən vətəndaşlarımızı da canlı yayıma cəlb edəcəyik. Yəni əgər öncədən Kanal 13-ün efirinə müraciət edəsinlər, ya elə buradan elə verilişimizin sonuna qədər yazsalar biz onların telefonlarına əlaqə saxlaya bilərik. Fəxrəddin bəy, bir izləyicimizin də fikrini oxumaq istəyirəm. Rüstəmli yazır. Salam, Aslanova Təranə Aslan qızı 2-ci qrup əlildir. Pensiyası kəsilib, başqa bir gəlir yeri yoxdur və krediti var. Əlillik səbəbi onkoloji şişdən əməliyyat olunub, orqanı götürülüb, yaş 57. Yəni analoji problemlərdir, bəli. Mövzuları danışmışıq. Bəli. Onu danışdı mən düşünürəm. Nə etmək lazımdır? Öncə yerli orqanlara müraciət edin. Əgər orada cavab verilməsə, bayaqlar dedik ki, sizə imtina ərizəsi verirsə də məhkəməyə müraciət edə bilərsiniz. Cavab verməsə də. 35 gün ərzində cavab verilməsə də siz yenə məhkəməyə müraciət edə bilərsiniz. Bir izləyicimiz də yazır ki, hazırda pensiyada olan hərbi qulluqçuların və xüsusi rütbələrin təqaüdlərində 1 manat artım edilməyib. Bu haqsızlığı da verilişinizdə işıqlandım. Bu da təbii ki, sosial müdafiənin bağlıdır. Buyurun. Fəxrəddin, yəni bu məsələni biz dönə-dönə vurğulayırıq ki, burada əsas məsələ Əmək və Sosial Müdafiə Nazirliyinin məsuliyyətidir. Yəni bunu biz konkret ümumi məsələ kontekstdə həll olunmadan, konkret formada da bunun həll olunmasında problemlər var. Yəni məhkəməyə müraciət olunması təbii ki, onun hüququdur və bu müraciət olunmalıdır, məhkəmə müdafiəsindən istifadə etməlidir. Amma bu məhkəmə müdafiəsində də, məhkəmə icraatında da yalan problemləri biz danışdıq. Yəni o çətinlikləri də nəzərə almaq lazımdır. Buyurun. Sual verən vətəndaşa mən belə bir cavab verim ki, o sevinsin ki, hələ onun o aldığı müavinəti kəsməyiblər. Babayevin çıxışından belə məlum olur ki, yəni o əlindən gələn hər şeyi edəcəkdir ki, vətəndaşların aldıqları müavinətləri araşdırsın və bu və ya başqa bəhanələrlə kəssin. Bəli, haqlısınız. Əslində illər ötdükcə, yəni ən azın qiymətlərin qalxması ilə, manatın acılıq qabiliyyətinin aşağı düşməsi ilə bu alınan müavinətlər, pensiyalar artırılmalıdır. Hər il, demək olar ki, dünyanın o inflyasiya məruz qalan dünyanın bütün ölkələri, biz həmişə baxırıq Rusiyaya. Rusiyada, Qazaxıstanda böyük dövlətlərdir. Bəli, indeksasiya olunmalıdır. Yəni onların maaşları hər il, müavinətlərinə hər il ən azı 5-10% indeksasiyanın faizine uyğun olarak, məsələn keçən il bizdə 10%-a qədər bu bahalaşma olubdu. Sonra bu manatın alıcılıq qabiliyyəti aşağı düşübdü. İnflyasiyanın yəni dərəcəsi. Ona da uyğun onların əslində müavinətləri artırılmalıdır. Bu tələbdir. Güman edirəm ki, yəni ümumi çox düzgün dedi Fəxrəddin müəllim. Onu fərdi qaydada həll etməməlidirlər. Onu qanunvericilik formasında ümumi ölkənin böyle problemi olaraq həll olunmalıdır. Çox təşəkkür edirəm. İzləyici Əli Əliyev adlı izləyici bayaqdan yazır. Mən dəfələrlə qeyd etdim ki, veriliş hüquq müstəvisində olan verilişdir. Axşam saat 21-də mənim başqa verilişim olacaq. Açıq söz proqramında. Orada açıq sözdür. Siyasətdən danış, ictimai problemlərdən... Fəhsəl, bizim ölkədə belə bir problem var ki, bəziləri deyir ki, mən siyasətə qarışmıram, ancaq hara fırlasaq, istəsə sonda gəlib siyasətə çıxır, onca da vətəndaşın da istər-istəməz sualı gəlib ona çıxır. Bütün bu məsələlərin... Kökü siyasətə bağlı olur, bəli, hakimiyyətlə bağlıdır. Çünki biz nəticələri müzakirə edirik, amma səbəblər üzərində dayanmalıyıq. Məni biraz deyir, ürəkli ol, mən valla Azərbaycan... Hamımız yaxşı bilirik ki, Rüfət bəy daha çox çalışır ki, böyükü gün heç olmasa hüququ mövzuya daha çox diqqət yetirək, vətəndaşları konkret maraqlandıran hüquq məsələlərə toxunaq, onların problemlərinə toxunaq. Ona görə də deyir ki, siyasi məsələlərə çox da toxunmayaq. Sonda yaxınlaşırıq. İlham Aslanoğlunun həbs olunması ilə bağlı bəli, mən də xəbər yayıldı. 5 aylıq həbs qəti imkan tədbiri seçilib. 5 aylıq, bəli. Əli Əliyevin həbsi ilə bağlı xəbərimiz var. Onun da analoji həbsdir. Əzizlərim, nə onda, nə Əli bəydə, nə İlham bəydə hüquqla bağlı bir şey yox. Bu siyasi qərardır. Siyasi qərar olduğuna görə siyasət müstəvisində biz bunları danışırıq. Amma hüquqların müdafiə komitəsinin üzvüyük. Və növbəti iclasında mən də iştirak edəcəm. Bu veriliş, əziz izləyicilər, hər cümə günü saat 2-də
Elxan Əliyev hansı sual? Mən sualınızı görmədim Elxan bəy. Nə yazmısınız görmədim ki? Xahiş edirəm mənim sualımı da səsləndirin. Görmədim. Telefonlara cavab ver. Çox xahiş edirəm. Yoldaşım 6 ildir 2-ci qrup əmək pensioneridir. İmtina gəlib. Özü də avtoqəzadır. Çanaqla bu belə deyək bolt qayıqadır. Bakıda da təsdiqlənir. İndi nə edeyim? Eyni məsələdir. Bununla bağlı sanki bir həkim təsdiqinə ehtiyac var mı? O artıq onun rəyi olmalıdır, tibbi rəyi olmalıdır. Rəd cavabı da olsa artıq 35 gündən sonra o Bakı İnzibatı, söhbət əgər Bakıdan gedirsə, Bakıda yaşayırsa, Bakı İnzibatı Məhkəməsinə müraciət olunmalıdır. Mən verilişimizə sonuna yaxınlaşdıqca bir məsələni də diqqətinizi çatdırım ki, hüquqi məsələlərlə bağlı yazın. Bax, veriliş boyu yazın. Əgər veriliş boyu yaza bilmirsinizsə, kanalın üçün WhatsApp nömrəsinə yazın. Yazın ki, mən gələn cümə günü saat 2-də başlayacaq hüquq işığında verilişində canlı yayıma qatılıb məni arayın. Yəni, WhatsApp nömrənizə zəyi vura bilərik. Oradan danışa bilərsiniz. Ya təsvirdən də danışa bilərsiniz. Sizə link göndərə bilərik. Orada daxil ola bilərsiniz. Yetər ki, sizin hüquq məsələlərinizə biz həm Kanal 3 olaraq, həm hörmətli hüquqşünaslarımızla az da olsa bir fayda vermiş olaq. Və mən düşünürəm, bugün təxminən 10-15 izləyicimizin suallarını da cavablandıra bildik. Hüquqşünaslarımıza təşəkkür edirəm. Bu iki verilişimizdə bizə qatılan, kanalımıza dəstək olan, abunə olan, bəyənən, verilişimizin daha geniş auditoriyaya çıxmasına yardımcı olan hər kəsə təşəkkür edirəm. Və sonda əgər Namizəd bəy, Fəxrəddin bəy sözünüz varsa, izləyicilərlə sizin sözünüzü izləyicilərə çatdıraq və sağ olaşaq. Buyurun. Şəhbət, doğrudur da. Bugünkü verilişimiz əsasən çalışdıq ki, daha çox hüquqi məsələlərə toxunaq. Vətəndaşların əksər hissəsinin, yəni problemə, ölkədə problemlərə çevrilmiş məsələləri, vətəndaşların ayrı-ayrı şəxsləri narahat edən məsələləri daha çox qabardaq, işıqlandıraq. Siz də indicə qeyd elədiniz ki, sosial şəbəkələrdə belə bir məlumat yayılıb ki, demək, Aslanoğlunu İlham Aslanoğlu'nun həbs olunubdur. Ona da 5 il azadlıqdan məhrum etmə cəzası verilibdir. Ən qəribəsi ondan ibarətdir ki, mən bura verilişə gələrkən saat 1 radələrində mənə məlumat verildi ki, onun həbsinə hazırlaşırlar. Gör, yəni bugünkü gün çox təəssüf ki, elə bir vəziyyət yaranıb ki, məhkəmələrimizdə vətəndaşlar məhkəmə hələ başa çatmamış, hansı qərar qəbul olunacağını bilirlər və mənə də demişdilər ki, onun artıq prosesin gedişi göstərir ki, həbs olunacaqdır. Mən də öz sizin kimi sizə qoşuluram. Bu həbsi qınıyıram və tələb edirəm ki, İlham Aslanoğlu son zamanlar bu tərtər hadisələrinin araşdırılmasında çox fəal iştirak eləyirdi. Yəqin onun susdurulması məqsədi ilə belə bir addım atılır. Yəni ortada hüquq yoxdur da yoxdur, siyasi. Yoxdur, bəli. Yenə də gəlib bunu çıxır. Mən də hesab edirəm ki, həm İlham Aslanoğlunun, həm Əli Əliyevin, həm Toxuq Yaqubla qarşı yol verilən o zorakılıq və işgəncələr. Bunlar hamısı siyasi motivlərlə bağlıdır və ona görə də təbii ki, siyasi motivlərlə bağlı olan qərarlar da məlum olduğu ki, sifarişlidir. Çox təəssüf ki, belə problemlər gedir və biz bunların aradan qaldırılmasında hesab edirik ki, fəaliyyət göstərmək lazımdır. Yəni, hər kəs öz mövqeyini göstərməlidir. Və sonda mən həm vəzifəli şəxslərə üst tutub deyirəm ki, Mahatma Gandhinin bir məşhur sözü var. O deyirdi ki, Tanrıya çatmaq istəyirsənsə, insana xidmət et. Gözəl, gözəl. Məncə, verilişimizin, bugünkü proqramımızın, ilk proqramımızın, hüquq işığında yığışdığımız bax bu verilişin ən gözəl epiloqu elə budur. İnsana xidmət etmək lazımdır. Yəni, insan mehvərli, insan mərkəzli cəmiyyətlər ən rifahı, demokratiyası ən ədalətli cəmiyyətlərdir. Ona görə bizim də istədiyimiz bu ölkədə ədalətdir. Hüquq olan yerdə ədalət olur. Ədalət olan yerdə hüquqlar təmin olur. Əzizləyicilər, canlı bağlantımızın, canlı yayımızın, canlı verilişimizin ilk buraxılışının, yəni hüquq işığında verilişimizin ilk buraxılışının sonuna gəlib çatdıq. Bizimlə əlaqənizi üzməyin, kanalın üçün WhatsApp nömrələrini bilirsiniz. Amma bir daha təkrar edirəm, gələn cümə saat 2-də yenə də efirdə olacaq. Hüquqi məsələlərlə bağlı söhbətimiz olacaq və zərər çəkmişlər, ölkə səhiyyəsindən zərər çəkmişlər də bizim efirimizə qatıla bilərlər və qatılacaqlar təbii ki. İndi isə sizinlə bu
bugünkü canlı bağlantımızda ayrılırıq. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun, gələn cümə gününə dək. Diqqətinizə görə minnətdarıq. Diqqətinizə görə sağ olun, minnətdarıq.